Səfərbərliyi və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisi Arzu Rəhimov Mingəçevirdə vətəndaşlarla görüşüb. Görüşdə Gəncə, Mingəçevir, Daşkəsən, Göranboy, Göygöl, Samux rayonlarının sakinlərinin müraciətləri dinlənilib. Vətəndaşların müraciətləri əsasən işə və hərbi xidmətə qəbul, veteran adının və vəsiyyəsinin verilməsi, gələcəkdə hərbi xidmətə keçəcəklər yerin öyrənilməsi və digər məsələlərlə bağlı olub. Edilən müraciətlərin bəziləri yerindəcə həll olunub, bir qisminin həlli ilə bağlı müvafiq strukturların rəhbərlərinə göstərişlər verilib. Komitənin səlahiyyətlərinə aid olmayan məsələlər müvafiq qurumlara çatdırılması üçün qeydiyyata alınıb. Cəbir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Mingəçevir.